Bizdə məqsəd tam başqadır. Bax elə bugün sizlərə bu mobil telefonlardan danışacağam. O telefonlardan ki, çıxdığı gündən dünyanı şoka salıb, bizi xəstəliyə. Heç kim bacarmır. Bu bir virusdur düşüb bizim canımıza. Düzdür, hamıdan axırda gəlib bizə telefon çıxıb, bəlkə də ortalarda gəlib çıxıb, amma satışda elə bir yerə gəlib çıxmışıq ki, telefonu buraxanlar bizə belə baxır ki, hə, bunlar nə var, hə, bunlar nə qədər telefon alıb satır. Telefon olub bizim gündəlik tələbat mallarımız. Xaricilər gündə yağ alır, çay alır, qənd alır, bizdə hər gün telefon alıb telefon satırıq. Hər gün. Bəli, məsələ bu haqda danışmaq istəyirəm. Telefonun özəllikləri çoxdur. Müsbət və mənfi cəhətlərindən danışacağam sizlərə. Birinci müsbət cəhəti. Hamı deyir ki, telefon da, amma yox. Gəlin əvvəllərə bir anlıq gedək, qayıdaq. Görək əvvəllər nə tər idi. Telefon olmayan vaxtlarda qardaşımız istədiyi qıza məktub yazırdı. 2 saat məktub yaz. Encə də göyərçin olmalı idi. Vızı-vaza da yox. Göyərçin promoy zəngi aparmalı idi. Yazdı, bağladı göyərçinin qılsasına. Apar bunu ver, sevgilimə. Yes. Getdi. Göyərçin getdi. Otur qardaş gözləyir. Gör, məktubu kimə davr edilir? Quşa. O boyda məktub yaz, nəyin var qoymuşsan məktuba, göndərdin quşdan getdi. Ağzında quş deyirsən, beyni quşdur. Yolda başqa bir quşa qoşuldu, çıxdı, getdi, vəssalam. Ola bilər, ola bilər ki, aparsın, çatdırsın məhliyə, amma vay o gündən ki, qızın papası ovçu ola. Quş bir həftədir yol gəlir, çata-çata qoşardılar, çıxdı balkondan, dədən zalının ortasından. Göyərçin cırıq-cırıq, dədəsi məktubu oxuyur, qızı ayaqlayır evdə. Sən də oturub sevgilindən məktub gözləyirsən ki, məktub göndərəyəm ha. Budur, bir həftəyə bir məktub yazırdılar, o da zulümlə. Amma indi gəlin baxın, oğlanlar var ki, günə 700 mesaj yazır. 500-ünü reality şovlara, 200-ünü də sevgilisinə. Telefon var ki, ücə rəqəmlər görsənmir, hərflər görsənmir, o qədər mesaj yazıb şey. Bu bir. İkincisi, sonra deyəsiniz ki, o vaxt göyərçin, görsündən sonra telefon çıxdı da. Yaxşı, telefon çıxdı, nə oldu güya? Gedirdin, bir rayonla bir söz danışmaq istəyirdin, kəlmə kəsmək istəyirdin. Ged, saatlarla yatırdın poçta. Bir də gördün, raz birləşdirdi, kes, kes, kes filan kabinetə. Girdin, alo, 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 dağılır, poç dağılır, deyə qardaş. Bütün poç bilir ki, sən nə haqqında danışırsan. Adam mı, neçə dənə oğlanlar poçdan promoy sroka gedir. Ay, idraki doğramışam. Yığmışam, çamadandadır, harada bastırım? Vəssalam, polkovnik leytenant filan kəsir. Əlimi vurdular, çıxdı, getdi. Buydu. Bir özəlliyi də var telefonun, amma mənfidir. Əvvəllər qardaşlar nə qarırdı? Misal üçün, olur da, hər ailə başçısında Levi bir belə balaca istirahətə getmək istəyir, problem yoxdur. Arvad, mən gedirəm, axşam iclasda olacağam. Arvad getdim, orada da telefon yoxdur, sənə qurban, nə qaraq, nə eləyək? Yaxşı, get, mən sənə inanıram. Ki getdi, qəşəng istirahət elədi, çıxdı, gəldi. İndi duxun var, harasa ged özdə telefonunla. Oturmuşsan elə söhbətin şirin yerində, zəng gəldi. Bütün ruhun öldü mü? Arvad zəng eləyir. İndi bilmirsən ad boy verəsən, bilmirsən götürüb danışasan. Yox, əvvəldən straxovka var ki, misal üçün, arvadın adı sədaqətsə Sabir yazmısan bura ki, o birisinin yanında yaxşı olmaz da. Düz onu da gözündən düşürsən, hələ yox, o arvad mesaj yazandan sonra ki, həyatım, haradasan, səni yatağımda gözləyirəm. Bu mesajı da o oxuyandan sonra Sabirin yazdığı mesaja bax. Sağ yazır. Budur. Getdiyinin də yanında gözdən düşürsən, biraz da yubansa, üzünə də adboy verirsən ki, lazımsız adamdır, Sabir lazımsız adamdır. Buradan adboy versən, orada da arvad özünü zırır ki, mən niyə mənim üzüm adboy verir? Əl aşından da olursan və əl aşından da. Bunlar haqqında çox danışmaq olar, amma mən ilk öncə keçmək istəyirəm, telefonun alış nöqtəsinə gəlib toxunmaq istəyirəm. Xaricilərlə müqayisə eləyəcəm özümüzü, çox qısa deyirəm. Baxırsan, xarici vətəndaş gedir, boy 2 metr, kostyum, şalvarın ütüsünə baxırsan ki, düşman gözü çıxardır. Kostyum, qalstuk, saç jeli, ayaqqabıya bax üzünü qırx, dublyonka çiyində. İçindən elə ah çəkirsən, ağzından aloy çıxır. Ki, ay Allah, bundakı pula bax. Birdən ki, əlini atırır, zəng gəlir, cibindən telefonu çıxardır bu boyda, milkə öldürən. Puh, sənin şəxsiyyətini. Bu nə bitfazındır? Sənin paltarına görə sağ hörmət qoyurlar. Gəlin öyrənin də, gəlin öyrənin. Faktlar var əlimdə. Oğlan tanıyıram. Yaxın adamdır da, adını çəkmək istəmirəm, reklam olar. Ayağında bir ayaqqabı var. Bir ayaqqabı var ki, ona ayaqqabı desən, 2 il baba geyinmiş ayaqqabının var yoxuna söyürsən elə bil. Ayaqqabı o gündədir. Ayaqqabının altında bir deşik var, göz yarası. Qoy qabağına ağla. Zulümdür. O qədər ayaqqabı su buraxıb, naski o qədər içəridə istanıb quruyub, istanıb quruyub, ayaq barmaqları həm oğuldan küsüb. Baş barmaq sıxılıb özünün ayaqqabının kündündə yer eləyib. Ki qədər çıxmağa yer axtarır baş barmağı. Budur. Köynək. Bir köynək var, 5 zat lazım deyil. Axşam gəldin, çıxart. Harada qoysan ayaq üstə durur köynək. Materialdan deyil, kirdəndir. Kurtkanı bilmirəm nətər deyimsə, kurtka elə ki, bu axır vaxtlar moddur. Mən özüm Əhmədli oluram. Talpa ilə itlər gəzirik, qrup baboy. 212-ci qrup, 215-ci qrup. Gedirlər, talpa ilə itlərdir. Birdən ki, onların arasında boğuşma düşür. Balkonun altında. Elə bir kurtkanı oradan atmışsan itlərin arasına. Bax elə, bax dediblər kurtkanı. Həmən bir kurtka qardaşımızın əlində. Amma nə deyirsən? 3 gün evdə spordan sonra diri gözlə arvadın uşağın boğazından kəsdi. Getdi özünə bir telefon aldı. 64 megabayt yaddaş. Kukla, bütün video roliklər içində. Telefonu görəndən sonra qardaşa qarşı hamının fikri dəyişdi. Bu qardaş dərk edir ki, mənim paltarıma görə tanıyan oğlan heç tanımasın qardaş. Keçək buranın lap yaxşı istifadə qaydasına. Buna biz məktəbiyə, bu Avropa bilmirəm, baxır, baxmır, öyrənin bizdən. İstifadə qaydası 20 dollara telefon alıblar, ayda 50 dollar, 100 dollar gedib kontra pulu verirlər. Gör nə qədər bədbəxt adamlardır bunlar. Ay 20 dollara telefona 50 dollar, 100 dollar kontra nə eləyirsən? Gəl telefonu qoy qulağına. 20 dəqiqə bu qulaqdan bu qulağa, bu qulaqdan. Ay bu nədir? Ateistdir bu. Avtomatdır. Ağzında mobilni deyirsən. Dəydin, qayıtdın. Gəlin öyrənin, nə mobil həyatdır bu. 250 dollara mən telefon alıb gedib 100 dollara da kontra vuracağım. Zaten mən ölüm yerə girim də ta. Rasxodunu bilmək lazımdır. Qəşəng tutuzdurursan, bir şirvanlı kontur. Qəşəng rasxodunu bilsən, 3 ay təmiz səni görür. 4-cü ayda bir 10-15 tane kontur adladırsan ki, ola bilər arada bızısa da atmağa, ona buna, dosta tanışa. Dinamik. Gör nə qədər bədbəxt millətdir bunlar. Telefona dinamik qoyub, qromko qavaritel özünün xəbəri yoxdur. Bir adam qromko qavaritellə danışmır. Hə, gəlin öyrənin, nə qədəsinə ələm o girirsən çayçıya. Özdə telefonlarında ancaq telefonun öz muskası. Da Nijeli sən ay xarici, sənin dövlətində bir rəqsanə kimi oxuyan yoxdur. Bir tacir kimi oxuyan yoxdur ki, sən onun muskasını qoyasan oraya, genələsən. Yoxdur da, deməli bunların sənətçiləri də yoxdur. Girirsən çayçıya, kolonkanı xodladın, polunu qaldırdın basları, zəng gəlir. O bilərəm, mən bilərəm. Yes, dalıca qromka qavarite, telefon getdi baş aşağı. Oy can. Bütün ücə kafe sağa baxır. Zəng eləyəndə qız olsa vapşe, ay can, ay can, ay can. Gör versin nə qədər qalxır kafedə. Balam hardansan? Ömrüm oturmuşuq kafedə. Nədir, nə problem var? Suala bax. Ömrüm, şey deyə balam, o telefonlarda şey var, qızlar deyirlər, hamı deyir ki, qəşəkdir, mən görməmişim. Kraslı most var, o göndər də mı? Bax elə, sizin bu alqışlarınız kimi kafedə də o cür bir qaqqanaq qopur. Aləm qarışır bir-birinə. Bunun özü başqa bir səviyyədir. Ad boy verdin, vəssalam qurtardı getdi. Ücə hamının diqqəti səndədir. Keçəyin Bluetoothlara. Gör Bluetooth'u bunlar nədən ötürü istifadə edirlər? Maşında qoyur, telefonu görən yoxdur. Qulağına bir naşnik taxıb, heç kim görmür. Bunun telefonu var, yoxdur. Gizli öz-özünə danışır. Kimlə danışır, başlaşmaq olmur. Haya bu nədir? Bluetooth ancaq bunlarda telefonla danışmaqdan ötürdür. Özü maşında ki, sənin telefonun qulağında eləmədir, o əlində. Bu nə oldu da? Buna bax, bu vida bax, qədən qalın, bu vida bax. Alo, ona qatsan, nə edirsən? Bitlər arasında da böyük fərq var. Özdə Bluetooth, onların atırsan, ancaq telefonun öz markalarıdır. Bir dənə ad yox, bir dənə nik yox. Qadasını alım özümüzün. Girirsən Lüboy kafeyə açdın. İskat, poisk getdi. Emiş, rəmiş, qaşqaldaq, balqavaq, göndər görüm. Balaşka, balam, nə bilim day, nə, 90, 60, 90, nə istəyirsən var. Bir dənə Premiat po kanalı Bluetooth, bir dənə normal bir ailənin təməlini qoyursan. Vəssalam, hər şeyə görə bunun istifadə qaydaları var, sizə qurban. Özdə bunlarda bir adət də var ki, uşağa, körpə uşağa telefon vermirlər. Uşaqdır, o 18 yaşına çatmamış, radiasiyadır, olmaz. Uşağa ziyandır. Gedib uşağa niyanka tuturlar, Aylarla uşağın başı üstündə nağıl danışır. Rasxoda bax ha. Hə bu telefonda diktofon var da, ey vallah yıxsın sənin. 30 dəqiqə Niyankanı çağırırsan, Şirvan yarım verdiyin. Laylayını zadını oxudu diktofona. Onu qoyursan zvuka, telefonun zvanokunu atırsan uşağın bələyinə. Gedib özü otağında yıxılıb yatırsan. Uşaq ağladır, rast buradan ora bir dənə zəng, pis qurtardı getdi. Niyanka orada danışır, uşağın da yatıb. Uşaqlar var ki, bu dəqiqə MP3 layla ilə böyüyür. Ona görə bu bizim doğrudan da qələbəmizdir. Hər